Hər vaxtınız xeyir, reala baxırsınız. Dünyanın bir çox ölkələrində olduğu kimi Çində də hazırda COVID-19 pandemiyası ilə əlaqədar olaraq vaksinasiya prosesi aparılır. Çində vaksinasiya prosesi ötən il dekabrın sonunda başlayıb və ilkin olaraq xüsusi risk qrupundan olanlara peyvənd vurulub. Fevralın sonundan isə əhalinin kütləvi vaksinasiyasına başlanılıb. Könüllü prinsip əsasında kütləvi vaksinasiya aparılır və bugünə qədər 110 milyon doza peyvənd vurulub əhaliyə. Bu barədə Çinin Səhiyyə Məsələləri üzrə Dövlət Komitəsi məlumat yayıb. Könüllü prinsip əsasında aparılan peyvəndləmə prosesində də ilkin olaraq orta və böyük şəhərlərdə yaşayanlara, habelə sərhəd yanı zonalarda, liman şəhərlərdə yaşayanlara, ali məktəblərin müəllim və tələbə heyətinə üstünlük verilir. Vaksinasiya üzrə ölkə üzrə 74 mindən çox məntəqə fəaliyyət göstərir. Hələlik sadəcə 18 yaşından yuxarı şəxslərin peyvəndləməsi aparılır. Mütəxəssislər yaxın zamanlarda 3 yaşından 17 yaşına qədər olanların da vaksinasiya proqramına daxil edilməsini nəzərdən keçirirlər. Çində orta hesabla gündə 3 milyon doza peyvənd vurulur, amma martın 26-sında bu rəqəm 6 milyon dozanı ötübdür. Çin hökuməti iyun ayına qədər əhalinin 40%-nə COVID-19 peyvəndə vurmağı planlaşdırır. Bu hədəfə nail olmaq üçün gündəlik vurulan peyvənd dozasının sayı 10 milyona çatmalıdır və bu məqsədlə müvəqqəti vaksinasiya məntəqələrinin sayı artılır. Bundan başqa, bəzi şəxslərin evlərində vaksinasiyası da mümkün olacaq. Vaksinasiya prosesində Çinin yerli istehsalı olan Sinopharm, Sinovac və CanSino şirkətlərinin peyvəndlərindən istifadə olunur. Bunlardan 4 peyvənd istifadə olunur. Bunlardan 3-ü inaktiv vaksin, biri isə rekombinat adenovirus peyvəndidir. Çində vaksin məsələsindən danışarkən bu ölkənin istehsalı olan peyvəndlərin ixracını da qeyd etmək lazımdır. Maraqlı rəqəmlər var. Belə ki, Çin şirkətləri indiyədək Avropa, Latin Amerikası, Afrika və Asiyadan təxminən 55 ölkəyə 260 milyondan çox doza COVID-19 peyvəndi göndərib. Bu peyvəndlərin kiçik bir hissəsi yardım formasında təqdim olunub, əsas hissəsi isə kommersiya prinsipləri əsasında satılıb. Sinopharm şirkəti, əsas peyvənd istehsalçılarından Sinopharm şirkəti təxminən 100 milyon doza peyvənd ixrac edib. Həmin şirkət öz açıqlamasında onların istehsalı olan peyvəndin COVID-19-un Böyük Britaniyada və Cənubi Afrikada tapılan ştamına qarşı da effektli olduğunu açıqlayıblar. Çinin digər tanınmış peyvənd istehsalçısı Sinovac isə təxminən 18 ölkəyə 160 milyon doza peyvənd ixrac edib. Şirkət bir müddət açıqlamasında qeyd etmişdi ki, COVID-19 virusundan qarşı peyvəndin illik istehsal gücünü 1 milyard dozaya çatdırmağı hədəfləyib. Bu məqsədlə artıq istehsal prosesinin zənginləşdirilməsi, genişləndirilməsi prosesi aparılır. Hər iki şirkətin istehsal etdiyi peyvəndlər təsirsiz hala gətirilmiş peyvəndləndir. Bundan başqa Çinin CanSino şirkəti də peyvənd ixracına başlayıb. Artıq bu şirkətin hazırladığı peyvənd dünyanın bir neçə ölkəsində sınaqları keçirilib və təcili istifadəsinə icazə verilib. CanSino şirkəti Ümumdünya Səhiyyə Təşkilatının COVAX təşəbbüsü çərçivəsində peyvənd təmin etməyə hazır olduğunu bəyan edib. Belə ki, şirkət 2021-2022-ci illərdə 10 milyonlarla doza peyvənd təqdim etməyə, COVAX təşəbbüsü çərçivəsində peyvənd təqdim etməyə hazır olduğunu bəyan edib. Çin şirkətlərinin hazırda gündəlik COVID-19 peyvəndi istehsal gücü 5 milyon doza təşkil edir. Çində pandemik vəziyyətdən danışarkən digər maraqlı bir məqamı qeyd etmək lazım ki, yanvar-fevral ayından sonra, yəni mart ayında daxili ötürülmə yolu ilə yoluxmalar qeydə alınmayıb, sadəcə xaricdən gələnlərdə virus aşkarlanması halları olub. Misal üçün, son sutka cəmi 8 yoluxma aşkarlanıb ki, bunların da hamısı xaricdən gələnlər olub. Ümumiyyətlə, Çində indiyədək 90.190 yoluxma olub. Hazırda isə cəmi 173 xəstə müalicə alır ki, onlardan cəmi birinin vəziyyəti ağır qiymətləndirir. Asiyanın digər ölkəsi Cənubi Koreyada da COVID-19 infeksiyası əleyhinə vaksinasiya prosesi aparılır.
Bu ölkədə AstraZeneca şirkətinin peyvəndindən istifadə olunur. Vaksinasiya prosesi fevralın sonunda başlamışdı, amma AstraZeneca peyvəndi ilə bağlı bəzi ölkələrdə qeydə alınan xoşa gəlməz hallar səbəbindən Cənubi Koreyada vaksinasiya prosesinə bir müddət ara verilmişdi. Amma son günlər bu proses bərpa olunub, artıq ölkənin prezidenti Moon Jae-in də peyvənd olunub. Belə ki, Moon Jae-in və onun komandası iyun ayında Londonda keçiriləcək Böyük Yedlilərin Summitində iştirak edəcək, qonaq qismində iştirak edəcək. Və Cənubi Koreyanın vaksinasiya proqramına uyğun olaraq xaricə gedənlər ilkin növbədə peyvənd olunurlar. Bundan başqa ölkədə ilkin mərhələdə xəstəxanalarda və ahıllar evində müalicə alan yaşlı ahıl insanlar peyvənd olunurlar. İndiyədək Koreyada cəmisi 680 min adam peyvənd olunur ki, bu da ölkə əhalisinin 1,3%-ni təşkil edir. Asiyanın digər ölkələrində Malayziyada, İndoneziyada vaksinasiya prosesi aparılır və bu ölkələrdə də vaksinasiya prosesində Çin istehsal olunan peyvəndlərdən istifadə olunur. Hələlik bu qədər, real izləməyə davam edin.